Her biriniz hoş gördünüz, hoş geldiniz. Ramazan Kutrağı'nın yeni kitabının terkikam merasimini bizim özellikle şairimiz neydi zamanda bir payıyla geçeceğiz. Sizlerle görüşürüz biz. Ve bu merasimin açılışını sizlere terkikam etmeye için Fatiha ve Mücahit Mehmet'in başçısının malini Nezaket Hanım Müslümanlar derdi. Hoş gördük her birinizi, hürmetli terbiyeçileri. Bugün biz Ramazan Nedim'in, çok hürmetli şairimiz Ramazan Kutlu'nun sonuncu kitabının terzimat mevasiminden toplaşmışız. Ve bu terzimat mevasimin münasibetiyle Ramazan Nedim'i yürekten tebrik edelim. Bugünkü terbiyede çok hürmetli ve başkanım İslam Mellim'de iştirak edilecekti. Ancak iştirakın çok gergin olmasıyla bilirsiniz ki kent istafası çok kızdım. Hava bu dergi barama toplandı sizin ekibiz. Yani bundan hava kadar iştirak edilmedi ve Mellim Ramazan Mellim'in bugünkü tedbirde özünün üvek üzerini demeyi helal etti. Ramazan Mellim hem bir pedagog kimi, hem bir şair kimi ve hem ictimai siyasi hayatında hem çok fəal iştirak edib ve bu fəalliyle o hem yetişmekte olan genç neslin terbiyesinde hem rayonda bir ziyalı sözünün iş dinlendiğinde özünün müsaadına rolünü oynayıbdı. Ramazan Mellim'in bugünkü tədbirin nasibiyle hem rayonda rayonun ictimai siyasi fəaliyyətindəki xidmətlərinə görə rayon icra hakimiyyəti tərəfindən Ramazan müəllim təhsil fərmanla təltif olunubdur. Ramazan müəllimdən bu təhsil fərman onun hər öz yaşadığı dövrdə göstərdiyi xidmətlərə görə, həm də yaradıcılığında dövlətçiliyimizə göstərdiyi xidmətlərə görə özünün əsərləri ilə böyük geniş xalq kütləsini, oxucu kütləsini təbliğ etdiyinə, bir ahtaqqal sözü söylədiyinə görə təltif olundu. Mən xayiş edirəm, Ramazan Məlim səhnəyə qoyulardı onun təltifi qəbul etmək üçün. Təqdimatına toplaşmışıqsa, onda onun kitabı haqqında da yəqin ki, söz söyləmək lazımdır, fikir bildirmək lazımdır. Ramazan Məlimin sonuncu kitabını Ramazan Məlim onu mənə təqdim etdikdən sonra çox həvəslə okudum. Çox həzz aldım kitabdan. Kim kitabı əlinə alıbsa, okuyubsa, kitabla tanış olubsa, Ramazan Məlimin bütün o duygularına orada şahit olurdu. Bizim karşımızda hem toprağını, elini, obasını, vətənini hədsiz dərəcədə sevən bir insan, toprağının tərtibini çəkən bir insan, ölkəsinin ucalmasını, inkişaf etməsini ürəkdən arzulayan bir insan durur, bir şairət durur. Bizim karşımızda hem şahitlərlə mənim şahitlərinə düzgün yol göstərən bir pedagogdur. Bizim qarşımızda həyatı çox sevən, həyatda gözəl nə varsa, heç bir şey gözündən qaçmayan bir insandır. Bizim qarşımızda planeti üçün, dünya üçün narahat bir insandır. Və bizim qarşımızda bütün bu narahatçılıqlarını, özünün fikirlərini insanlara çatdırmaq
beyan edilsin sandırıp, şiirlerini okuyarken, o şiirlerde yayın kitlesi okuyarken bir ışık görüntüsü, Ramazan Ali'nin Nikbin Diladan'dı. Hatta en takdir, böyle belli ki olan şiirlerinde de sonluğunda bir müslimlik, bir mübarizlik hissedilmek mümkündü. Ramazan Ali'nin ne yaş ki varsınız, ne yaş ki bu gibi yazarsınız, dünyanın size göstersin, ne hizmet etmeye çözüleyebilirsiniz. Sizi nöbeti kitabımızın tekmasıyla namaz eder, tebrik edeceğim, size gelecekler. Uzun ömür, daha kalın kitabların müellifi olmak ve daha çok... Esirli torpanlar, oduna, odamına,
üçlendi bayrağına. Torban arkalandım, ocak eşle yandım, bayrak da kazandım. Ben benim de tabii ki o
özne məhsus bir dünyadır. Və Ramazan müəllim, mənim bildiyimə tüm yaratıcı insanlar yaratdıqları hər bir bir deyəsi məsələn aktyor yaratdığı olmasa, yazıcı yaratdığı bir əsərə. Və bugün yeni bir, mən deyərdim ki, yeni bir şairin yeni bir övladı dünyaya gəlməsidir bu. Çox nəfis, çox gözəl tərtib olunmuş bir kitab var əlimizdə. Bu, Ramazan müəllimin dünyasının bir parçasıdır bizim əlimizdə. Və biz bugün şairlə görüşürük, şairlə söhbət edəcəyik, təbii ki, onun arzularını, diləklərini biləcəyik. Ramazan müəllimin yaradıcılığı çox şaxəlidir. Burada bir çox sahələrə toxunulur, dəyilir. Xüsusən vətənpərvərlik mövzusu, yurt sevgisi, doğma torpağına, evinə obasına böyük bağlılığı. Bildiyiniz kimi Ramazan müəllim eyni zamanda Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Və mənim bir sualım var şairə ilk öncə ki, çox insanlar içərisində sevilən bir insan olmaq, yaradıcı bir insan olmaq, bir şair olmaq, bir müəllim, sevimli bir müəllim olmaq. Bütün bunlar bir insan üçün çətin deyil ki, Ramazan müəllim. Əvvələn hamınızı salamlayıram. Bu gözəl məclisə xoş gəlibsiniz. Söz məclisidir. Biz, hər birimiz, sözün seyrində burada dəyələr keçirəcəyik. Söz müqəddəsdir deyirlər. Ona görə ki, İnsan yaranınca, öncə, yaranmazdan qabaq söz Allah Taala söz gətirir. Olsun sözü ilə, ol əmri ilə dünyanın insanlığı, bəşəriyyəti yaradıb. Bu mənada söz məclisi mən müqəddəs sayıram. Bu müqəddəs bizim görüşümüzdə xoş gəlmişsiniz deyirəm. Və əlbəttə, azdan çoxdan yazıram, yaradıram. Burada Arzu müəllimi maraqlandırır, görəsən, bu yalan yaranan adamlar cəmiyyətin içərisində özlərini necə hiss edirlər? Bəzən mən özümü o böyük bir biyabanda tənha bir ağaç kimi də hiss edirəm. Qəm də gətirir, kədər də gətirir. İnsanlardan qaçmağı istəyirəm. Ona görə ki, bunun bir mənası var, öz daxili dünyam var, mən istəyirəm bu dünyam mənim olsun, buna müdaxilələr olunmasın. Kənardan hansısa bir hissə toxunan bir söz şairin bütün daxili iç dünyasını darmadağın edir. O mənada bir kateqoriya var, fəlsəfi kateqoriya, məhsuliyyət. Şair olan adam ilk növbədə o məsuliyyətin içində yaşayır. Mənim ailəm bilir, bir də görürsən gecələr səhərə qədər yata bilmirik. Bu məsuliyyət nədir? Bu məsuliyyət odur ki, sən özün üçün yaşaya bilmirsən. Cəmiyyət səndən çox şeylər gözləyir. Ədalət gözləyir. Ədalətli dövlət necə olmalıdır? Ədalətli ailə necə olmalıdır? O məsələləri gözləyir və yazdığım hər sətirdə, hər sözdə, hər fikirdə gərək yeni olsun. Çox insanların hamısının bildiyi şeyləri çox adamlar bilir. Bu maraqsız olar. O mənada mən özümü şair kimi çox, necə deyim, cəmiyyətdə ağıl hiss edirəm. Bu doğrudan da xüsusi bir hissdir, mənə belə gəlir. Bir dəfə Nusrat Kəsəməliyə mənim yadımda bir sual verdilər ki, şair və yaxud yazıcı adi insanlardan fərqlənir. Onda Nusrat Kəsəməliyə belə bir cavab verdi ki, biz də adi insanlar, ancaq yaratdığımız zaman biz adi insanlardan daha yüksək mövqəyə qalxırıq. Yəni, ilahi bir qüvvəyə gücə malik oluruq. Ramazan müəllim, təbii ki, mövzular böyükdür, çoxdur. Biz növbəli şəkildə toxunmağa çalışacağıq. Bütün tədbir işləşçilərini salamlayıram. Arzu müəllim, bu zalda bir-birindən güzel tədbirlər keçirilir. Mə
mənə elə gəlir ki, bugünkü tədbir bütün tədbirlərdən daha gözəl olacaq. Ona görə ki, bugün biz Söz Xilidarının yeni kitabı haqqında danışacağıq, onun hikmət dünyasına başlayacağıq. Mən ilk öncə şairin yaradıcılığından danışmamışdan əvvəl Ramazan Xutranın müəllim ömründən danışmaq istəyirəm. Mən Ramazan müəllimin müəllim ömrünü dağ çayına bənzədərdim. Elə bir dağ çayına ki, bu çay öz başlanğıcını durma gözlük yüzlü bulaqlardan alıb, dağ aşırımlarından keçərək neçə-neçə bulaqlara qoğuşur, gücünü, qüdrətini artırıb təbiətə, insanlara saflıq gətirmək üçün daimə ürəliyə başlayıb deyir. Ramazan müəllimin müəllim ömründən saatlarla danışmaq olar. Lakin vaxt məhdudluğunu nəzərə alsaq, deməli, çıxışımızı qısa eləməliyik. Ramazan müəllim ilk əvvəl mənim müəllimim olub, sonra iş yoldaşım olub, daha sonra isə direktorumuz olub. Gözəl varlıq edici dinləmə və fikir üretmə qabiliyyətinə malik olan bu insan rəhbər olduğu müddətdə Şərif İhsani Məktəbi kiçik akademiyaya çevirə bilmişdir. Belə bir söz var. O yerdəki rəhbər öz yerindədir. Oradan qayda qanun da olacaq böyüyə, kiçiyə hürmətdə. Bəli, Ramazan müəllim öz şərəfli peşəsinin vurğunu oldu. Alı və rəngarəndir. Müəllim deyil şeirindən bir parçasını nəzərinizə çatdırmaq istəyirəm. Müəllim, adi söz ilahi kəlam. Ən çatmaz ucalıq, saygı, ehtiram. Bütün titulların ən sayılanı, rütbələr içində ali olan. Mənim əziz mərdim şiirindən. Ünvan sənsən, zərrən mənəm. Ağaç sənsən, zövrən mənəm. Bağban sənsən, dəhrən mənəm. Pənahımda keçər günüm, mənim əziz mərdimim. Müəllimlərə şeirindən. Ana sözü bal tək taxtı dilimizdən ürəyimə. Əlimizlə qələm tutdum, yazdım onu dönə-dönə. Vətən dedim, sizdən bildim ona evlad olduğumu. Mən vətənə ana dedim, varlığımla sevdim onu. Siz səhviniz ürəyimdən məhəbbətin toxumunu. Bu ilbi his həm yaşatdı, həm canlı vücudumu. Deyən Qutra Ramazanın çox şahəli yaradıcılığında mənəvi dünyasının nə qədər zəngin olduğunun şahidi oluruz. Ramazan ve müziklik lazımdır ki, xalqa hoş gəlsin. Ramazan Qutranın yaradıcılığında bütün bu keyfiyyətlə gözətin marağındayım. Sözdən kəmək gözət marağındayım. Bəli, söz başlasın gül baba. Hər üstü dünyadır bu, dil ağlama, gül bala. Qocağından dünyaya bir ömür səfərin var. Arzun tali bitmədin, sevincin, kədərin var. Həyat sınaq məktəbi, hər sevinə bələd ol. Elində, ədəbdədir, kamilliyə gedən yol. Xaliq uca yaradıb səni, insan evladı. Hər varlıqdan alidir, ucadır insan adı. Haq səni həll edəndə qəlbinə iman qoyub ki, bəşərin dərdini qəlbində daşıyasan. Ruhunu gözəlikdən, mərhəmətdən yoğurub, ədalətli, xeyirxah və rəhimdil olasan. Həyatda öz mevqeyin amalın olsun gərək. İki dinlə satılmaz. Biri mənlik, bir də məsləz. Zaman yalan zamandır, alan satan zamandır. Uyma dünya varına, uyma yavrum, amandır. Bil, halal zəhmətdədir xoşbəxtliyin açarı. Bitirdiğin çiçəklə gələr könlün baharı. Məhəbbətsiz bir ürək, içi boş quş yuvası. Ruhun eşqə yoğulsun, ay gözümün qarası. Sev qoynunda gəldiyin bu müqəddəs torpağı. Sev doğma yurd yuvanı, insanı, insanlığı. Sev anamız vətəni, vətənini sevəni, sevərək yaşayanı, sevilərək sevəni. Bir agah ol, boynunda babaların haqqı var, mənalı həyatınla çalış, borcunu qaytar. Bəli, borcunu qaytar deyən Ramazan Qutra özünün bütün şəxsiyyəti, mənliyi ilə seçilən, mübariz,
geleceğe inanla bakan şairdir. Onun yaratılığının merkezində insan, onun talihi, onun canlıdır. İnsandır insanoğlu, qəlbi mərhəmət dolu, haqdır həyatda yolu, ona baş eğmək gərək. Şair insanoğluna, insan övladına ucalmağı sirrində açır. Sözü məktəbimizin ən sayı şairlərindən biri olan Dibirova Diyanova verilir. Buyursun Dibirova. Ucalmak istese gelmesin asan, eden ucalığı derk edenden ol. Çalış zirvelerde bel altı satan, kartalı neslinden, gelgesinden ol. Beyin var, beşikten cebreden öğren. Elin hazinedir ondan behreden. İbret al her adil nesihetinden, hayatta görenden, götürenden ol. Ucalık getirer insana zehmet. Halallıkla yaşa, muradına yet. Ömrünü faydalı işlere çevir. Kimseye yük olma, yük geçenden ol. Hiç derde gelmesin diline yalan, yaltaktan, yalaktan çalış yer dolan. En büyük hakimdir insana vicdan. Öz vicdan sesini eşidenden ol. Ramazan Xutra eyni zamanda bir nəğməkar şairdir. Burada şagirdimiz var idi. Deməli, Sadə kənd bir müəllimi Ramazan Xutranın yazdığı şeylərinə gözəl mahnı bəstələmişdi. Hayt ki, qız çox həyəcanlıdır. Deməli, o mahnı burada ifa edə bilməyəcək. Amma Ramazan müəllim həqiqətən gözəl şeirlər müəllif edir. Ramazan müəllimdən biz örnək götürməliyik. Ramazan müəllim gözəl insandır, ali cənab insandır. Ramazan müəllim, sizdən bugün danışaraq bir kitab bağlansa belə, yəqin ki, arzu edəyər. Lakin vaxt məsuliyyətini nəzərə alaraq çıxışımı burada yekunlaşdırmaq istəyirəm. İstədiklərimi hamısını dilə gətirə bilmədim. Bircə onu deyirəm ki, Allah sizə can sağlığı versin, uzun ömür versin ki, siz yarada biləsiniz. Bayaq filmə baxanda orada dedilər ki, müxtəlif xalqlar arasında canlı körpüsünüz. Amma mən sizin haqqınızda deyərdim ki, siz canlı ensiklopediyasınız. Bəli, ensiklopedik bir adamsınız. Ramazan müəllimdən dildən danışanda biz elə bilirik ki, o dilçidir. Ədəbiyyatdan danışanda ədəbiyyatşünas bilirik. Amma Ramazan müəllim riyaziyyatçıdır. Hansı sahədən söhbət isə, Ramazan müəllim öz savadı ilə hamını heyran qoya bilər. Bu, sizin zihniniz həmişə yiğiti olsun. Allah sizdən heç nə əsir gəlməsin. Həyatın bütün gözəllikləri həmişə sizinlə olsun. Sağ olun, can sağlığa diləyirəm. Belə bir fikir var ki, hamı baxır, ancaq hamı görür. Yəni, görə bilmək insan üçün böyük xoşbəxtçilikdir. Ramazan müəllim isə gözəlliyi görə bilir şair. Onun yaradıcılığının hər bir kəlməsində, hər bir sırasında gözəlliyin, təbiət gözəlliyinin, insan gözəlliyinin, yurt, vətən gözəlliyinin, hər birisinin tərənnümü var. Gördüyünüz kimi burada bir şeir var, gördüm şeiri. Mən bir tanesi Ramazan müəllimi oxuyayım. Yenə döndüm bu dağlara, qalxdım yaşıl yaylaqlara, yaşa dedim yaz bahara, qucaq qucaq çiçək gördüm. Yəni, hər kəlməsinlə şair o görüntünü çəkir, bir film kimi yaradır onu. Dərə, təpə, bəhd, gözə, lalələr də dönüb közə, deyin, ürək necə dözə, qara xallı ləçək gördüm. Bir daha mən bu məsələnin üzərinə qayıdıram ki, Ramazan müəllim mənim fikrimcə məhz gözəllik şairidir. Yalnız karşısına çıkabilir miyim? Bir kişi müslüman olacağım. Sevmeyi duymamı başarsam. Benim gözlerimde yanan bir şey.
Çok hürmetli tebliğ iştirakçıları. İcazı verin. İlk önce komşu ve Kapalı Rayonu'nun onun ictimaiyyatının sade adamlarının rehberliğinin yaradığı adamlarının hamısının adından sizi salamlayın. Ramazan müəllimin bu gözəl tədbirində iştirakına görə elə bayaqdan özünü çox xoşbəxt sayıram və onun belə uğurlarına bəlkə də burada sevinənlərin birincilərin arasında mən özüm görürəm. Ramazan müəllimlə biz bir təsadüf nəticəsində tanış olmuşuq. Ramazan müəllimin bir yedisi mənim də söhbət elədi və dedi ki, mən görürəm siz şairsiniz, bizim rayonda Şərif kəndində bir müəllim var, çox gözəl qələmi var, çox gözəl şeirlər yazır, amma onları çap etmir. Elə özü üçün yazır, çox gözəl qələmi var. O mənə ünvanı verdi, mən ona bir şeirlə məktub yazdım. Bir neçə gündən sonra şeirlə də cavab aldım. Ramazan müəllimin şeirinin başlığı belə idi. Qaldı, görüş dərdi. Bütün dərdlər həll olundu. Biz demək görüşümüz qaldı. Qədiz görüşdük. Bu vaxtda artıq mən yazılar dediyim, yüz idim. 2-3 kitabın müəllifiydim. Ramazan müəllim səhələ ki, heç bir o bir söz aktifdəyim. Ya balasının, ya da kitabının sevincini yaşayır. Öbürlərini de biz Ramazan müəllimin bu kitabı çok uğurlu oldu. Arzu geldi. Kitap ben tamam büyük şahsım. Demek artık zirvesine doğru gidiyor. Ramazan müəllim sizi təbrik edirəm. Bu kitabınız koy yeni kitabların yine arzunuzda onun yeni kitabları ərsəyə gəlsin və Ramazan müəllimlə biz bir-birimizə çox vaxt şeirlə müraciət edirdik və Ramazan müəllim burada düzgün qeyd olundu. Çox vətən sevər, torpaq sevər, yurt sevər, haqq sevər bir insandır. Ona, onun kimi olmağın tək də şairliyindən yox, heç onun bir adil davranışına da çox adamlar həsəd aparır. Ramazan müəllimlə Qalakan haqqında bir neçə şeir yazmışam. İcazı versəydiniz bu şeylərin birini oxuyaram. Əgər məsləhətdirsə, ikincisini də oxuyaram. Çünki Qalakan və Zakatala bizim çox adı birgə çəkilən rayonlarımızdır. Tarixlərin yaddaşında qoşa durub adınız. Hər zamanda bir olubdur dostlarınız, yadınız. Bir cür olub, bir tam verib ağzınızda dadınız. Bu yerlərin bəzəyidir, torpaq sevən və əkən Azərbaycan evladları. Zakatala, Qalakan. Baş Qafqazın ətəyində dayanıblar yanaşı. Bu bölgəyə səfələnir dostu qohum qardaşı. Süfrələrin bəzəyidir, sülhüklüsü, həmaşı. Dostuna dost, düşməninə bir qaladır bu bölgən, Azərbaycan evladları, Zakatala, Qalakan. Bir tərəfi uca dağlar, təbiətin öz payı, sərhədinə keşiş çəkir, haraylı mazın çayı, Muxaq, Tala, Kəkər çayı, bir sərbəstdir havayı, hara baxsan görünəcək insanlar zəhmət çəkən, Azərbaycan evladları, Zakatala, Qalakan. Başçıların doğmalardır, yaradırlar dururlar. Dövlətinə sədaqətdə ilk yerlərdə dururlar. Rəhbəri ilə, xalqı ilə bir zindana dururlar. Hər tərəfdə avazlıqdır, hər yanda Quran, tikən, Azərbaycan evladları. Zakatala, Qalakan. Söylə görək çox millətli, belə bölgə harda var.
Koy bu olsun elin varı, elimizde var da var. Bu torpağı korumak için namus da var, ar da var. Yiğitler bir düşman işte hücum çeken, ot döken. Bu torpağın sahipleri Zakatala, Belaken, Azerbaycan evlatları Zakatala, Belaken. Anı vefen, bir kulak as, söz açıram paradan. Şimal derde giriş kapım açılır bak buradan. Bu yerlere güzelliği verip büyük yaradan. Tuş bilekler, nazlı gözler, şehirdedir, kenttedir. Geleceğin temelini koyan Belakendedir. Evlatları öz yurduna, torpağına sadiktir. Şehit olan, elin olan vetenine layıktır. Üç tarafı sehirlerdir. El burada sayıktır. Cavanların her biledir. Elde silah öndedir. Esker olur. Unutma sen. Anan Belakendedir. Tarih boyu o görüldür. Dava dövüş belası. Nizami ile hem yaşıttır. Kadim peri galası. Bugün neçe sillerin var tarihi istalası. Hele soflu atsız, işsiz, mescid, mevzat kenttedir. Dört ucaklı bürcü olan kalan Belakendedir. Meşeleri salı teki, nakış salı dağlara. Fezan vakti sarı kurma yaraşırdır bağlara. Şükür deyir Aksakallar, beni görenlerdir. Bu torpağın yazarların birbirine kardeştir. Azeriler, İngiloylar, Avariler sirdaştır. Hele niçe milletleri birbirine yoğunlaştır. Ben bu tercihimi ele dedim ki, Ramazan mevzimle iyilen sözlerle özüm var, mene dediğidir. Sağ olun. Dalaken içtimaiyetine, rayon icra hakimiyetine, bu tedbiri teşkil eden bütün yoldaşlara yürekten minnettarlığımı bilirim. Siz çok büyük, her şeyden elave çok büyük savaş çıkıyorsunuz. Çünkü şahitler Allah'a yakın adamlardır. Onlara dikkat göstermek, onları dikkatte saklamak, bu her şeyden elave büyük savaş iştir. Ve bu sıvabı siz bugün Ramazan mevzime onun kimi yaradığı insanlara halal edin. Ben sonunda, suçumun sonunda ele güne istedim Ramazan mevzime. Demek Ramazan mevzime siz hele yaratılığınızın en gergin ve oynar bir vaktindasınız. Yazın, yaradın, Allah size güç versin, Allah size ömür versin. Siz bu rayonu, bu bölgeni, Çev Azerbaycan'ın adına çok büyük hürmet ve izzet getirirsiniz. Yaz, yarar, çok büyük uğurlar kazan, benim şair dostum Kutra Ramazan. Ümmülüş'te dikkat verende görmüşçü klasik faiz ya da dünya mevzusuna biraz mene bile değer, yani mene mevzusu kimdir, peki sert edilir. Ancak bizim köhne şairlerimizde dünya mevzusuna bir müracaat biraz azdır. Ama muasir dövrdeki şairler dünya mevzusuna daha çok önem verirler, bir daha çok müracaat edilir. Ve Ramazan Mevli'nin kitabının başlangıcında böyle bir bank var. Gelişi bir alemdir bu dünyanın, gedişi gem elemdir bu dünyanın. Neyi vardır elemdir bu dünyanın, olan kalan katiresi mendendir. Yani ki bu dünya mevzusu muasir dövrede olsun daha çok yer tutur. Ve tabii ki şair aynı zamanda cemiyetin inşaatı için böyle olur diyor. Yani cemiyetin çatmayan cihetlerini ortaya koymaya çalışır ki insanlar bilsinler, duysunlar. Dünyanı korumak lazımdır dünyamızı. Zeramında benim böyle bir kitabı da var. Dünyanın güzelliği kıras edeceğiz.
Bir yazımda kalıp bir lütfen sizliydi.